Dəyərli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanın mərkəzində yerləşir, Köhnə Bazarın qarşısında. Bir otaqdan iki otağa düzəlmə mənzildir. Təqdimata başladıq mənzilin qonaq otağından, qonaq otağının qarşısında mətbəx yerləşir. Mənzil bir otaqdan iki otağa düzəldilib, sənədə kupçadır. Burada mənzilin açıq balkonu yerləşir. Bura mənzilin mətbəxidir. Mənzil yerləşir 16 mərtəbəli yeni tikilmiş binanın 12-ci mərtəbəsində. Tam yaşayışlı binadır. Qaz, su, işıq fasiləsizdir. İşlək 2 lifti var. Bura mənzilin giriş qapısıdır. Bura mənzilin dəhlizi yerləşir. Girişdən sol tərəfdə sanitar qovşaq yerləşir. Mənzil yeni təmirdən çıxıb yaşayış olmuyor. Bura mənzilin yataq otağıdır. Yataq otağından da balkona çıxış var. Ümumi sahəsi 50 kvadrat metrdir. Qiymət 95 min manatdan satışa çıxıb. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.